Var elə döngələr, keçə bilmirəm. Mən gündüz bilmirəm, gecə bilmirəm. Demişdin ki, qaytar, necə bilmirəm. Qaytara bilmədim ana borcum. Sevinci, şadlığı, toyu, busatı, ömrü, günü, başdan başa həyatı, mənə bağışladı bu kainatı. Qaytara bilmədim ana borcum. Əlinin qabarı göz dağım oldu. Alnının qırışı köz dağım oldu. Özgələr bilmədi, öz dağım oldu. Qaytara bilmədim, ana borcum. Yorğanı səmadan, yastığı yerdən, astım beşiğini astığı yerdən, öptüm qədəmini bastığı yerdən, qaytara bilmədim, ana borcum. Gözümdə dağ yandı, yaş şırğalandı, qaya parçalandı, daş şırğalandı, könlümün beşiği boş şırğalandı, qaytara bilmədim ana borcum. Əhdə yar olardım qaytara bilsəm, bəxtə yar olardım qaytara bilsəm, bəxtiyar olardım qaytara bilsəm, qaytara bilmədim ana borcum. Gülayə, bax budur çəkilməyən dərd, həyatın qanunu yazılmışdı sərt. Ölümü öldürmək istədim, fəqət qaytara bilmədim.